Salam dəyərli abituriyentlər, bugün 2 aprel tarixində Kaspi kurslarının təşkil elədiyi blok sınavından 3-cü qruplar üçün olan, 3-cü qrup 10-cu sınıf üçün olan Azərbaycan dili suallarının izahına baxaq. Bu arada kanalımıza abunə olun, videomuzu bəyənin. Bu tərzdə videolar bilirsiniz ki, sınav izahları, dərs izahları, nə desəz kanalımızda var, bütün mövzuların izahı var. Yəni hər birinə açıqdır, baxa bilərsiniz videolarımıza. Və vaxt itirmədən keçək suallarımızın izahını. Deməli, birinci sualı soruşur ki, hansı söz birləşmələrinin aslı tərəfinin son samiti kar tələffüz edilir? Aslı tərəf bilir ki, birinci tərəfdir və birinci tərəfin son samiti kar tələffüz olunur o vaxt ki, özündən sonra samitlə başlanan söz işlənsin. Dörd otaq, ortaq birləşməsində görürsünüz ki, birinci sözün son samiti deməli, cingiltiri tələffüz olmalıdır. Çünki özündən sonra saitlə başlayan söz gəlir. Bizdən də kar tələffüz olunanı istəyir. Deməli, doğru cavab deyil bu. Kənd həyatı birləşməsində kənd şəklində tələffüz olunur. Çünki özündən sonra samitlə başlayan söz gəlir. Biri budur. Sevinç mənbəyi birləşməsində aslı tərəfin son samiti ç, yəni kar kimi tələffüz olunur. Çünki özündən sonra samitlə başlanan söz gəlir. Biri də budur. Dörddə ahəng qanunu, ahəng ç şəklində tələffüz olunur. Çünki özündən sonra görürsünüz, samitlə başlayan söz işlənir. Deməli, biri də budur cavabımızın. Oxumaq arzusu, oxumağı olur. Arzu sözü saitlə başladığına görə. Cavab olur, deməli, 2, 3, 4. Cavab C variantı. Növbəti suala baxaq. Feili birləşmələri müəyyən edin. Feili birləşmələr. Müxtəlif görüşlər ismi birləşmədir. Əsas tərəfi görüşdür, isimdir. Yanlışdır. Açıq danışıq. Danışıq isim olduğuna görə bu da ismi birləşmədir. Sənin göndərdiyin feili sifətdir əsas tərəf. Deməli, bu feili birləşmədir. Bilirik ki, birinci tərəf yerki halda olmasına baxmayaraq, dığı şəkilçili bu cür birləşmələr feili birləşmə sayılır. Məsələn, sənin oxumağın desəydi məstər və yaxud da ki, onların oxuyanı an feili sifəti şəkilçili olsaydı, ismi birləşmə sayardıq. Ancaq dığı şəkilçili olanda feili birləşmə götürülür. Fikir bildirmək, əsas tərəf maqmək şəkilçilidir və iki sözdən ibarətdir, feili birləşmədir. Dağlara baxanda da əsas tərəf anda şəkilçili feili bağlamadır, feili birləşmədir. Deməli, 3, 4, 5 cavabıdır, B variantı. Hansı cümlənin tərkibindəki söz hansı cümlənin tərkibindəki köməkçinin qissəsi çıxarsa, cümlənin məzmunu pozular. Görünür bu hadisələr onun yoldaşlarına çox xoş təsir edir. Burada köməkçinin qissəsi hansıdır? Görünür sözü, bir də çox burada ədaddır. Bunları çıxarsaq cümlənin məzmununda heç bir dəyişiklik baş vermir. Bu hadisələr onun yoldaşlarına xoş təsir edir. Məzmun qalır. B variantında of, Akif bu həyatda nə görüb? Deməli, burada of-u çıxarsaq, Akif bu həyatda nə görüb? Heç nə dəyişmir. Ona görə cavab deyil. Biz dünən səhərə kimi avtobusla yol getdik. Səhərə kimi. Deməli, burada fikir versək, səhərə kimini çıxarsaq, səhərə avtobusla yol getdik. Yəni, səhərə necə getmək olar? Ona görə də məzmun dəyişikliyi, məzmun itir C variantında cavab C-dir. Onu çox səslədik, lakin cavab verən olmadı. Deməli, burada lakini çıxarsaq, heç bir məna dəyişikliyi olmaz. Götürdüyüm kitabları oxuyub yerinə qoy sana. Burada da sana ədaddır, bunu da çıxarsaq, heç bir dəyişiklik olmaz. Cavab C variantı. Növbəti suala baxaq. Deməli, növbəti sualda nə soruşur bizdən? Klasteri tamamlaya bilməyən fikirləri müəyyənləşdirək. Deməli, söz birləşməsidir. Tərəflər tabeli əlaqəsindədir. Yaranması üçün şəkilçilərin iştirakı vacibdir. Deməli, burada artıq söz birləşməsi seçməliyik və tərəfləri şəkilçili olmalıdır, tabeli əlaqəsində olmalıdır. Bu qayda uyğun gəlməyənlərdir.
Zəngin səsi görürük. Üçüncü növdənin sözləşməsidir. Yaranması üçün şəkilçilərin iştirakı vacibdir. Təbii ki, vacibdir. Üçüncü növ belə şəkilçilik yaranır. Birinci tərəf yəri, ikinci tərəfdə mənsubiyyət var. Tərəflərində tabeli əlaqəsi var. Deməli, bu əslində uyğun gələn variantdır. Plus qoyuram. Bunu cavab kimi götürməyəcəyik. Bizə tamamlaya bilməyənlər lazımdır. Kosmosa yol. Burada da qeyri-təyin ismi birləşmədir. Tərəflər arasında tabeli əlaqəsi var. Yaranmasında da şəkilçi, yönlükar şəkilçisi iştirak edib. Bu da uyğun variantdır. Sabaha qədər bilirik ki, söz birləşməsi deyil. Bir tərəfi qoşmadır. İki müstəqil sözdən ibarət deyil. Deməli, uyğun olmayan biri budur. Vətəni müdafiə etmək məsdər tərkibidir. Müdafiə etmək bir sözdür, vətən də bir söz. Yaranmasında məsdər şəkilçisi iştirak edir. Tabeli əlaqəsi də var, idarə əlaqəsi. Deməli, bu da uyğun variantlardandır. Hamını danışdırırdı. Bu cümlədir. Ümumiyyətlə, söz birləşməsi deyil. Uyğun variant deyil bu da. Doğma Şuşa söz birləşməsidir, düzdür. Yaranmasında həm də tabeli əlaqəsi var. Amma yaranmasında şəkilçinin iştirakı vacib deyil. Çünki birinci növ təyin söz birləşməsidir. Orada şəkilçinin iştirakı vacib deyil. Yəni şəkilçi olmaya da bilər. Ona görə bu da uyğun deyil. 3, 5, 6 cavabıdır. C variantı. Yəni tamamlaya bilməyənlər 3, 5, 6-dır. Hansı nümunədə mürəkkəb adın yazılışında səhvə yol verilmişdir? Mürəkkəb adın yazılışında. Bakı Dövlət Universiteti Azərbaycanda təsis edilən ilk ali təhsil ocağıdır. Bakı Dövlət Universitetinin yazılışına baxaq. Hər şey normaldır, yerindədir. Nizaminin Leyli Məcrun poeması. Leyli Məcrun dırnaqda yazılmalıydı. Mürəkkəb addır. Poema dırnaqdan sonra. Yanlış cavab budur. Yəni yazılışında səhvə yol verilib. Novruz bayramı xalqımızın qədim adət-ənənələrini də özündə əks etdirir. Novruz bayramı düz yazılıb. Azərbaycan Respublikasının xalq artisti. Bilirik ki, Fəxri adlarının özək hissəsinin ilk sözü böyünə yazılır. Artist sözü də kiçiklə yazılmalıdır. Ramiz Novruz, burada görür, Ramiz Novruz düzgün yazılıb, ad soyaddır. Şəki şəhər su idarəsi, burada da deməli dövlət idarəsidir. Böyük hərfin yazılmalıdır, hər bir söz düzgün yazılıb. Cavab B variantı. Növbəti sualımız 6-cı sualdır. Cümlələrdən hansında bağlayıcı ilə amonimliyi olan ədat işlənmişdir? Baxın, diqqətli olun. Bizdən ədat istəyir. Ədat. Amma elə bir ədat istəyir ki, onun bağlayıcı ilə amonimliyi olsun. Burada yaşamış şairlər barədə çox məlumat var. Ümumiyyətlə, burada ədat yoxdur. Biz da burada bir dənə barə qoşmadır, yəni onu da götürmürük, təbii ki, yanlış variantdır. Biz dağ yolu ilə kəndə getməyə məcbur idik. Burada dağ yolu ilə qoşma var, yəni ədat yoxdur. Fikirləriniz bizim üçün də əhəmiyyətlidir. Üçün qoşmadır, də bağlayıcıdır. Yəni burada bizə ədat istəyib, yanlışdır. Kəramət bir çox əsərlər oxumuşdu, ancaq buna rast gəlməmişdi. Ancaq sözü var burada. Bu da bağlayıcı kimi işlər. Amma bağlayıcısından da əvəz olunur. Bizə də ədat istəyir. Yanlışdır. Siz onun haradan gəldiyini bilirdiniz. Bilirdiniz ki, baxın ki burada ədatdır. Həm də aydınlaşdırma tabirlik bağlayıcısından amonimliyi var. Deməli, doğru cavabımız budur. Bağlayıcı ilə amonimliyi olsun və ədat olsun. Cavab iyi var. 7-ci suala baxaq. Hansı cümlənin mübtədası ismi birləşmə ilə ifadə olunmuşdur? İsmi birləşmə. Bütövlükdə ismi birləşmə cümlənin mübtədasıdır. Yaşlı adamlar kənddə bu ağacın altında oturardılar. Deməli, burada ağacın altında oturardılar. Nə edərdilər? Oturardılar. Kim? Adamlar. Mübtədaya baxırıq. Mübtəda söz birləşməsi deyil. Güclü külək əsirdir. Əsir deyil nə edir? Nə külək? Burada da mübtədə sözləşməsindən ifadə olmayıb. Görünür, yoldaş sədir. Məhsulların keyfiyyəti yaxşıdır. Yaxşıdır xəbər necədir? Nə? Məhsulların keyfiyyəti. Baxın, mübtədası ismi birləşmə. Yəni, üçüncü növ təyini sözləşməsindən ifadə olunub. Bizdən də onu istəyir. Doğru cavab C-dir. Birdən ürküdücü səs eşidildi. Eşidildi nə? Səs. Səs sözləşməsi deyil.
Hökumət atlıları gələn kimi hamı Kərəmə baxdı. Nə etdi? Baxdı. Kim? Hamı. Burada da deməli nöqtədə söz birləşməsi deyil. Cavab C variantı. 8-ci suala baxaq. Yərək halda olan isimlə başlayan cümləni müəyyənləşdirək. Oxuyanlar feili sifətdir. Yanlış cavabdır. Körpə səsi, körpə sifətdir. Yanlış cavabdır. Həyat hadisələri bədii əsərin əsas mövzusunu təşkil edir. Həyat hadisələri. Həyat burada hansı haldadır? Yərək halda. Deməli, cavabımız budur. Sonra. Xəstənin yaxınları palataya daxil olaraq onun əhvalını bilmək istəyirdi. Xəstənin yaxınları da xəstə burada sifətdir, bunu da götürmüş. Yuxarıların da zərfdir. Cavab olur C variantı. 9-cu suala baxaq. Fikrə münasibət bildirən köməkçinin diksəsi işlənmiş. Yəni, fikrə münasibət bildirən köməkçinin diksəsi hansıdır? Modal sözlər. Beləliklə ilə modal sözdür. A variantı. Yəni, başqa bir modal söz burada cümlələrdə yoxdur. Vaxt itirməyək. Nümunələrdən birindən xəbər zərflə ifadə olunmuşdur. Zərflə xəbər. Baxın, xəbər maraqlı idi, maraqlı sifətlə ifadə olunur. Bugün həmin şəhərə xeyli əşya göndərilmişdi, göndərilmişdi feillə ifadə olunur. Bu, su stansiyasının işə salınması onu sevindirirdi feillə. Nə edirdi? Feillə ifadə olunur. Səttar Bəhruzadə öz dövrünün ən usta sənətkarlarındandır. Sənətkar dövrünün sənətkarlarındandır. Bu da söz birləşməsindən ifadə olunub, ismi xəbərlidir. Bizdən nə istəyir? Zərf olsun. Dünənki məclisdə iştirak edən qonaqların hamısı orada. Orada nədir? Zərfdir. Haradaydı? Oradaydı. Deməli, cavabımız Y variantıdır. Xəbər zərflə ifadə olunub. Növbəti 11-ci suala baxaq. Hansı nümunədə tabesizlik əlaqəsi var? Tabesizlik. Tabesizlik əlaqəsi. Deməli, qarı dağlardan müxtəlif çiçəklər yığmışdır. Burada tabesizlik əlaqəsi yoxdur. Tabesizlik əlaqəsi harada olur? Bərabər hüquqlu sözlər və üzvlər arasında. Baxın C variantına. Kənddə və şəhərdə yeni sədr haqqında yaxşı sözlər danışılırdı. Danışılırdı harada? Kənddə, şəhərdə. Həmcins üzvlər var, həmcins zərflər var və tabesizlik əlaqəsi var. Bəzilərimizi bu ay cəmaat, nə bilim, görünür, bu kimi köməkçi sözlər, yəni xitab və ara sözlər çaşdıra bilər. Onlar ümumiyyətlə əlaqəyə girmir, yəni. Tabesizlik əlaqəsində isə tabesizlik əlaqəsi olur, həmcins üzvlər olur, bərabər hüquqlu sözlər və cümlələr olur. C variantı. 12-ci suala baxaq. Hansı cümlədə qoşmalı söz zərflik vəzifəsindədir? Onlar Peterburqda ilk dəfə tanış olduqları zaman Kipiani ilə söhbətləri yaxşı tutmuşdu. Nə etmişdi? Söhbət tutmaq frazoloji birləşmədir. Söhbətləri tutmuşdu. Nə vaxt, nə zaman tutmuşdu? Onlar Peterburqda ilk dəfə tanış olduqları zaman. Hamısı bir yerdə. Bax, olduqları vaxt. Burada zərflikdir. Baxaq görə indi qoşmalı. Bizdən nə istəyir? Qoşma olduqları vaxt. Burada zərflik vəzifəsində deyil. Baxaq. Burada belə A variantı deyil. Xəfiyyələr o zaman dərnəklərin gizli fəaliyyətindən xəbər tutmuşlar. Xəbər tuturlar. Nə edirlər? Xəbər tuturlar. Kim? Xəfiyyələr. Burada ümumiyyətlə qoşma yoxdur heç bu cümlədə. Bunu da silək. Kipiani gülümsəyib dostunun hələ də xəyalpərvər adam olduğunu dedi. Burada da ümumiyyətlə qoşma görmürük, qoşma yoxdur. Bu saat biz kənddə də mübarizə aparmalı, insanları yavaş-yavaş ayıltmalıyıq. Deməli, burada fikir versək, qoşma ümumiyyətlə var bu cümlədə, yoxdur, qoşma yoxdur. Axşam naxır kəndə qayıdır. Bir az sonra heyvanlar tövləyə salınır. Cəmaat səhərə dək, səhərə dək nə edirlər? Sabahın işlərini müzakirə edirdilər.
Müzakirə edildi kim? Cəmaat. Nəyi? Sabahın işlərini müzakirə edirdilər. Nə vaxt? Səhərə dək. Baxın, qoşmalı söz zərflik vəzifəsində buradadır. Cavab Y variantı. Hansı nümunədə daha çox müxtəlif köməkçi nitqələri işlənmişdir? Aha, müxtəlif, ha, müxtəlif köməkçi nitqələri. Görünür modal söz, onlar da bağlayıcı. Bu məsələni sizin qədər nədir? Qoşma. Deməli, modal söz, bağlayıcı. Bu nədir? Qoşma. Düzdürmü? Biz ki artıq ki ədad, artıq ədad. Bunun ikisi də eynidir, ədaddır. Sonra, hicrana və kədərə öyrəşmişik. Və burada nədir? Bağlayıcı. Burada iki dənənin kisəsi var. Deyir, burada üç dənə idi. Ah, belə anda, ah nədir? Nida. Belə anda görəsən modal söz. İnsanın ağlına nələr gəlmir? Başqa bir şey yoxdur. İki dənənin kisəsi var. Az mıdır insanın məgər? Dərd və qəmi. Mı ilə məgər deməli bunlar ədaddır. Və nədir? Və də bağlayıcıdır. İki nit kisəsi, fərqli nit kisəsi işlənir. Nə onun dedikləri, nə də gördükləri deyəsən, sədrin də diqqətini çəkməmişdir. Nə nədə bağlayıcıdır, inkar bağlayıcısı, dənədə iştirak bağlayıcısıdır. Bircə dənədə modal söz var. Yəni, burada da iki fərqli nit kisəsi var. Üç fərqli nit kisəsi, deməli, modal söz, bağlayıcı və qoşma işlənir. Fikir versiniz bu cümlədə. Ona görə cavab A. Hansı nümunədə məsdər tərkibi işlənmişdir? Məsdər tərkibi deyir, ha, diqqətli olaq, məsdər yox. Stolların üzərinə düzülən yeməklər çox nəfis görünürdü. Yemək burada ümumiyyətlə məsdər deyil, anı götürmədik. Mütalə etmək insanların düşüncələrinə, söz ehtiyatlarına təsir edir. Təsir edir xəbər, nə? Mütalə etmək. Baxın, mütalə etmək burada məsdərdir, düzdürmü? Məsdər. Amma tərkib deyil. Tərkib olmaq üçün iki müstəqil söz lazımdır. Mütalə etmək ikisi bir söz sayılır. Bir feil, mürəkkəb feil sayılır. Ona görə də tərkib deyil. Məsdər var, amma tərkib deyil. Müxtəlif mətnlərlə işləyəndə bir çox məlumatlar da öyrənir. Bu, ümumiyyətlə, məsdər görünmür. Burada yoxdur. Uşaqlar da bilir ki, yardım etmək insanlığın gərəyidir. Yardım etmək məsdərdir. Amma buradakı kimi tərkib yaratmayıb. Məsələn, desəydi insanlara yardım etmək, yanında bir dənə insanlara sözünü işlətsəydi bunun qabağında. O zaman olardı söz birləşməsi, yəni məsdər tərkibi. Amma burada tərkib deyil, yəni söz birləşməsi deyil. Bu barədə heç danışmamaq ən yaxşısıdır. Nədir? Ən yaxşısıdır nə? Bu barədə heç danışmamaq. Baxın, maq məsdər, bu əvəzlik, ən azı iki dənə əsas nitqisəsi var. Barədə qoşmadır, heç də ədaddır. Düzdür, amma iki dənə nitqisəsi var müstəqil olan. Yəni tərkib yaradıb burada. Deməli, cavab Y variantıdır. Mürəkkəb say işlənmiş cümləni istəyir. Mürəkkəb say. İdarə rəhbəri bir qədər düşündükdən sonra, bir qədər sözündən sonra feil işlənib. Feil sifət işlənib. Ona görə, deməli, burada bir qədər sözü say deyil, zərfdir. Götürmədik. Uşaqlar məktəb qapısından 2-2 daxil olmağa başladılar. Deməli, məktəb qapısından 2-2 daxil olmağa başladılar. Burada 2-2 təkrar olan saylar 1-1, 2-2, 3-3, 5-5 heç vaxt say olmur. Yəni, onlar say deyil. Zərf olur. Ona görə bu variantda deyil. Biraz uzaqlaşdıqdan sonra, birazdan sonra uzaqlaşdıqdan, yəni feil gəlir, feil sifət gəlir. Ona görə də birazı da götürmürük say kimi. Alınan tədbirlərdən sonra bağdakı ağacların məhsuldarlığı 1-5 artdı. 1-5 artdı, feilə aiddir, zərfdir. Vətən müharibəsi iştirakçısı olan əmiləri onlara bir çox maraqlı hadisələr də danışdı. Bir çox hadisələr. Görürsünüz, say ismə aiddir. Düzdür, arasında sifət işlənib. Amma olsun, yəni ismə aid olur birbaşa. Cavab Y variantı, say orada var. Mürəkkəb say özdə. Mürəkkəb say, bax fikir verin, bir çox. 16-cı suala baxaq. Hansı cümlədə mübtədə ilə xəbər arasında kəmiyyətə görə uzlaşma pozulmuşdur?
Məktəb şagirdləri həmişə bu kitabxanadan bədii kitablar götürüb oxuyurlar. Oxuyurlar cəmdə, məktəb şagirdləri əsas tərəfə baxırıq, cəm şəkilçisi var. Deməli, burada pozulmuyub, pozulmuş istəyir. Buna plus qoyuram, pozulmuyub çünki. Onlar yeni texnoloji avadanlıqlar üzərində işləyirlər. İşləyirlər xəbər, kim onlar? İkisi də cəmdədir, mübtədə xəbər. Bu da pozulmuyub, düzgündür. Biz kəndə xeyli yaxınlaşmışdıq. Biz birinci şəxsin cəmi yaxınlaşmışdıq. Nə etmişdik? Bu da birinci şəxs. Yəni, mübtədənin xəbər arasında uzlaşma yerindədir, düzgündür. Danışanların əksəriyyəti qonşu ölkələrdən gəlmişdilər. Baxın, nə etmişdilər? Gəlmişdilər. Kim? Danışanların əksəriyyəti. Əksəriyyəti sözünə fikir verin, bax, cəmi şəkilçisi yoxdur orada. Bura baxmayın, əsas tərəfə baxın həmişə. Mübtədə söz birləşməsi ilə ifadə olunursa, əsas tərəf cəmdədirsə, xəbər cəmdə. Əsas tərəf, yəni söz birləşməsinin əsas tərəfi təkdədirsə, xəbər də təkdə olmalı. Deməli, burada təkdə olmalı idi. Lər burada artıqdır. Ona görə doğru cavabımız, yəni yanlış cavab bizdən uyğun uzlaşma pozulmuşdur deyir. Pozulan cavab D variantıdır. Stolun üstündəki kitab Sənanın qardaşına aiddir. Kitab Sənanın qardaşına aiddir. Görürsünüz, ikisi də təkdədir. Yəni, burada da pozulma yoxdur. Cavab D variantı. Verilmiş cümlədəki sintaktik əlaqələrdən hansı doğru göstərilməmişdir? Atlılar kəndə daxil olanda cavanlar da silahlanırdılar. Silahlanırdılar kim? Baxın, cavanlar. Nə vaxt? Atlılar kəndə daxil olanda, düzdür. Atlılar silahlanırdılar. Atlılar silahlanırdılar, yoxsa cavanlar? Təbii ki, cavanlar. Ona görə elə burada, bax, bu variant səhvdir. Elə bizə də deyir ki, doğru göstərilməyən budur. Yəni, atlılar mübtədə deyil burada. Atlılar daxil olanda burada oxun istiqaməti belə göstərilməli idi və yanaşma əlaqəsi olmalı idi. Daha doğrusu, silahlanırdılar, yox ha. Daxil olanda, atlılar daxil olanda olmalı idi burada. Və yanaşma əlaqəsi olmalı idi. Kəndə daxil olanda idarə əlaqəsidir, bəli, oxun istiqaməti düzdür. Cavanlar silahlanırdılar, bəli, bayaq demişdim, mübtədə xəbər arasında oxun istiqamətlər düzdür. Daxil olanda silahlanırdılar. Nə vaxt, nə zaman? Zəhvi ilə xəbər arasında. Xəbərə doğru getməli, doğru, düzgündür. Atlılar daxil olanda, bax, bayaq dediyim, atlılar daxil olanda bu da düzgündür. Cavab A variantı yanlış göstərilir. Oxun istiqaməti də sözdə. Aha, hansı nümrədə mürəkkəb söz birləşməsi işlənmişdir? Ayaqqabı dükanının şüşələrində ayaqqabıların şəkli yapışdırılmışdır. Yapışdırılmışdır mürəkkəb söz birləşməsi. Ayaqqabıların şəkli, bu sadə söz birləşməsidir. Ayaqqabı sözü bizi çaşdırmasın, o mürəkkəb sözdür. Mürəkkəb sözdə söz birləşməsinin quruluşunu dəyişmir, yəni sadə söz birləşməsi sayılır. Amma ayaqqabı dükanının şüşələrində bu ifadəyə fikir versəz, bax bu ifadə nədir burada? Deməli, ayaqqabı dükanı, dükanın şüşələri. Ümumiyyətlə, mürəkkəb söz birləşməsidir. İkinci tərəfdə dükanın şüşələrində, yəni üçüncü növ deyək, bütöv şəkildə üçüncü növ sayılır. Yəni, mürəkkəb söz birləşməsi var. Hamı onun qorxduğunu anlayırdı. Onun qorxduğu, görsünüz, söz birləşməsi də sadədir, iki sözdən ibarətdir. Sırağa gün bu şəhərdə bir çox insanla görüşmüşdüm. Bu şəhərdə bir də bir çox insanla. Burada da bir çox insanla sözü bizi çaşdırmasın, üç söz yoxdur. Bu bir söz sayılır, bu da bir söz sayılır. Yəni, söz birləşməsi burada mürəkkəb deyil. Yəni, mürəkkəb sayılmır. Bu da deyil. Məişət cihazları bəzən təhlükəli hadisələrə səbəb ola bilər. Məişət cihazları söz birləşməsidir, amma quruluşca mürəkkəb deyil. Mürəkkəb mübtədə sayılır. Amma mürəkkəb söz birləşməsi ən azı 3 söz olmalı. 3 söz. 3 sözdən ibarət olmalı. Deyil bu da. Nağıl qəhrəmanları həmişə xalq tərəfindən. Nağıl qəhrəmanları burada yenə söz birləşməsidir, amma mürəkkəb deyil. Mürəkkəb söz birləşməsi deyil, mürəkkəb cümlə üzvüdür. Cavab oldu ayaqqabı dükanının şüşələrində. A variantı. Elmi üsluba aid xüsusiyyətlə müəyyən edək.
Leksik mənası məhdud, normallığı möhkəmdir. Bu hansıdır? Bu rəsmi işgüzardır. Rəsmi. Kütləvi anlaşıqlı dil hansıdır? Məişət. Bu əslində nə ola bilər? Bir də publistik ola bilər. Ən kütləvi təbii ki məişətdir. Ondan sonra publistik də anlaşıqlı sayılır. Deməli, fikri qısa ifadə etmək üçün müxtəlif qrafik vasitələrdən və diaqramlardan. Bu elmi üslubdur. Baxın, elmi üslub bax budur. Bütövlükdə bəzi dövrlərdə ədəbi dili əvəz edib. Bu nədir? Bədii üslubdur. Dialojin əsasdır, bu da məişətdir. Burada dediyim kimi publistik də yaza bilərik. Aha, belə. C variantı doğru cavabımızdır. Hansı nümunədə əvəzdən sonra vergülün işlənməsi doğru deyil? Bir dənə bura fikir versək, bax, bu heç ədatı var, odan sonra heç işlənib. Deməli, cavab B variantıdır. Doğru deyil, doğru deyil B variantında. Məsələn, bu atamın mənə uşaq olanda aldığı oyuncaq idi. Nə bu? Nə sualına cavab verirsə, özündən sonra fiil, əvəzlik, köməkçinin tiksəsi yoxdursa, deməli, vergül qoymaq olar, düzdür. Bu, şəhər idarəsinin yeni təyin etdiyi məmur idi. Kim bu? Kim sualı verdik? Yenə mübtəda vəzifəsindədir. Özündən sonra fiil, köməkçinin tiksəsi, əvəzlik yoxdursa, deməli, burada da doğrudur. Bunlar doğrulardır, yanlış B variantıydı. İndi məlum oldu ki, o dünən məktəbdə olmayıb. Kim o? Yenə mübtəda vəzifəsindədir. Özündən sonra əvəzlik, fiil, köməkçinin tiksəsi yoxdur. Doğru qoyulub vergül. O, Fəridin ən yaxın dostlarından kim? O. Burada da doğru qoyulub, cavab olur B variantı. Ədat işlənib, ona görə vergül olmazdı. Deməli, cümlələrin hansında tabelilik bağlayıcısı işlənmişdir. Tabelilik. Bax, fikir versək, burada belə ki sözü var. Belə ki, nədir? Aydınlaşdırma tabelilik bağlayıcısıdır. Cavab D variantıdır, düzdür. Deməli, Nənədə tabesizlikdir, inkardır, lakin tabesizlikdir, qarşılaşdırmadır, həm də tabesizlikdir, iştirakdır. Fərhadı çox gözlədik, fəqət də qarşılaşdırmadır, bu da deməli tabesizlikdir. Tabelilik belə ki bağlayıcısıdır. Cavab D. Hansı cümlədə hərəkətin subyekti ilə obyekti eynidir? Yəni, subyekt və obyekt eynidir. Belə ümumiyyətlə, məqam nə vaxt olur? Belə məqam o vaxt olur ki, sözün, yəni cümlənin xəbəri qayıdış növdə olmuş olsun. Qayıdış. Və qayıdış növdə olunda obyekt də, subyekt də eyni şəxsdə və yaxud əşyada cəmlənmiş olur. Bir müddət sonra iclasda bu məsələdən danışılacaq. Danışılacaq, ümumiyyətlə, bu cümlə şəxsi cümlədir. Və burada da obyekt var məsələdən, ancaq subyekt yoxdur cümlədə. Şəhərin mərkəzi küçələri təmir edildi. Təmir edildi şəhərin mərkəzi küçələri. Burada da subyekt yoxdur, obyekt var. Kim tərəfindən edildiyi bilinmir. Yeni şəhər salınarkən yeni texnoloji avadanlıqlar gətirilir. Gətirilir nə? Avadanlıqlar, obyektdir. Gətirən kimdir bəs? Kimdirsə bilinmir. Bu da məhcul növdədir. Yəni ki, subyekt yoxdur. Səhər açılır. Baxın, açılır nə edir? Bax, açıl. Qayıdış növdədir burada. Səhər öz açılır. Həm obyektdir, həm də subyektdir səhər sözü. Deməli, günəş dağların arxasından görünürdü. Görünən də günəşin özüdür. Həm obyektdir günəş, həm də subyektdir. Cavab olur D. Firdovsinin Şəhnamə əsəri bütün şərqdə tanınır. Tanınır, düzdür. Burada deməli, məhcum növdə olan feildir. Tanınan Firdovsinin Şəhnamə əsəridir. Tanıyanlar kimdir, subyekt kimdir bilinmir. Cavab D variantı. Səhər açılır, günəş dağların arxasında gizlənir. Açıq suallara baxaq. 23-cü sual. Çoğaltma dərəcəsində olan sifətlərdən hansılar yanlış yazılmışdır? Həm çoğaltma dərəcəsi olmalıdır. Həm də yanlış yazılanı seçməliyik.
Tünd yaşıl çoğaltma dərəcəsindədir, amma düz yazılıb. Bunu götürmədik. Ala yarımçıq azaltma dərəcəsindədir, səhv yazılıb. Bunu da götürmürük. Olduqca maraqlı çoğaltma dərəcəsindədir, amma səhv yazılıb. Biri budur. Zil qara ayrı yazılmalıydı. Olduqca da ayrı yazılmalıydı burada. Yəni, hər ikisi ayrı yazılır. Burada da çoğaltma dərəcəsi ikisi də. Cavabımızın biri də zil qaradır. Dümağda bitişik yazılır. Bu da çoğaltma dərəcəsi yaradır. Deməli, cavab nə oldu? 3, 4, 5. Sonra 24-cü suala baxaq. Birinci hecə, vurğusuz birinci hecaya düşən sözləri tapırıq. Cəfa keş, keşin üzərinə düşür. Hekayə, axırıncı hecaya düşür. Obraz, birinci hecaya düşür. Biri budur. Kosmos, birinci hecaya düşür. Budur. Qaçmadan, madan vurğu qəbul etmir, vurğu bura düşür. Biri də budur. Deməli, 3, 4, 5. Düzdür, cavab budur. Verilən sözlərdən hansılar yalnız feili bağlama kimi düşünülə bilər? Feili bağlama kimi. Baxın, bu sözlər, bax, dönə-dönə, qoşa-qoşa, tikə-tikə sözləri həm zərf ola bilər, həm feili bağlama. Nə edirik? Məzmuna baxırıq. Deməli, bax, dönə-dönə. Məsələn, deyirəm, mən bunu sizə dönə-dönə demişəm. Yerimdə dönə-dönə deməmişəm ki, düzdür. Bu olur nə? Zərf. Bir də deyirəm ki, maşın yolu dönə-dönə dönür də, dönmək var. Deməli, dönə-dönə siqnal verdi. Orada isə feili bağlamadır. Və yaxud da ara gərək şəkilçisindən əvəz edə bilərsiniz. Maşın yolu dönərək siqnal verdi. Amma deyə bilmirəm ki, mən bunu sənə dönərək demişəm. Görürsünüzmü? Araqla əvəz edəndə feili bağlama olur. Edə bilməyəndə zərf. Eynən qoşa-qoşa sözü də. Məsələn, deyirik ki, babam zəri qoşa-qoşa atırdı. Yəni, cüt-cüt atırdı. Burada babam qoşmurdu heç nəyə, heç nəyə. Düzdür mü? Qoşmaq hərəkəti yoxdur. Bir də deyirəm ki, maşını qoşquya qoşa-qoşa söhbət edirdi. Qoşur, artıq burada var qoşmaq. Deməli, və yaxud da qoşaraq söhbət edirdi. Amma deyə bilmərəm, babam zəri qoşaraq atırdı. Deməli, düzdür mü? İki cür işlənə bilər, həm zərf, həm feili bağlama kimi. Tikə-tikədə. Məsələn, deyirəm ki, qəssab əti tikə-tikə doğradı. Yəni, tikmir qəssab. Düzdür mü? Tikmək hərəkəti yoxdur. Orada hissələri ayırır. Tikə-tikə doğradı. Deyə bilmərik, tikərək doğradı. Düzdür? Amma deyərik ki, nənəm paltarı tikə-tikə televizora baxırdı. Deməli, nənəm paltarı tikərək baxırdı. Tikirdi həm də. Düzdür? Orada feili bağlamadı. Deməli, cavabımız olur nə? Yalnız feili bağlama kimi olanlar 1 və 3. 1, 3. Hansı cümlələrdə feili bağlama işlənmişdir? Bu hadisədən xeyli vaxt keçib. Keçib burada öp feili bağlama deyil. Cümlənin sonunda işlənən sözlərdə o feili bağlama şəkilçisi olmur. Zaman şəkilçisi, nəqli keçmiş zaman. Heç araq şəkilçisindən də əvəz edə bilmirik. Bu hadisədən xeyli vaxt keçərək olmaz. Deməli, burada feili bağlama yoxdur. Kəndin yuxarısına çatanda, anda feili bağlamanın şəkilçisidir. Deməli, biri budur. İmtihan başlayandan sonra andan, fikir verin, andan. Deməli, burada bu başlayandır. Başlayan çıxışlı qalda işləyən. Yəni, burada feil bağlama yoxdur. Andan bəzilərimiz ola bilsin, bunu səhvən yazmışıq. Özü feili bağlamaya qoşma qoşulmur. Sadəcə bu feil sifətdir, an şəkilçil feil sifətdir. Çıxışlı qalda işləyən. Yanlışdır. Heç kəs onun haradan gəldiyini görməyib. Burada da yenə ib var. Feil bağlama şəkilçisini oxşuyur, amma cümlənin sonunda işlənib. Ara gərək şəkilçisindən də əvəz olunmur. Feil bağlama deyil. Mühəndis öz planı haqqında məlumat verdikcə, bax, verdikcə, dikcə nədir? Feili bağlamanın şəkilçisidir. Biri də 5-dir. Cavabımız olur nə? 2 və 5. Düzdür. Bitti mi? F
Elib bağlama işləmişdi. Hə, iki dənə sualımız var burada deyəsən. Bu sual 26 idi mi? Bəli. 27-ci suala baxaq. Xəbəri ilə bağlı uyğunluğu müəyyənləşdirək. Verilmiş cümlələrin xəbəri ilə bağlı. Səsküyün artması zaldakıları narahat edirdi. Nə edirdi? Narahat edirdi. Düzdür, xəbər budur. Mənim sizə göndərdiklərim arxeoloji qazıntıdan tapdıqlarımdır. Nə deyir? Arxeoloji qazıntıdan tapdıqlarımdır. Xəbər. Özə dıqlarım feil sifət şəkilçisidir. Dığı feil sifətin cəmdə işlənmiş formasıdır. Deməli belə. İsmi xəbərdir özə. Bax, narahat etdi, nə etdi? Nə etdi sualı varsa, nə etdi sualı varsa, nə etdi? Bu sual varsa, nə etdi, nə edir, nə etsin, nə edəcək, nə etməlidir, nə olur və s. Bu tipli, yəni nə etmək sualı varsa, deməli feili xəbərdir. Arxeoloji qazıntıdan tapdıqlarımdır. Nədir? Düzdür. Nədir də ismi xəbərdir. Biri, birincisi feili xəbər, ikincisi ismi xəbər. İndi baxaq, birlə ikini müqayisə eləyək burada. Feili xəbər hansıydı? Birinci, anı yazdıq bura. İsmi xəbər hansıydı? İkinci, beni yazdıq bura. Yəni, üç bizi çalışdırmasın, ikinin altında üç verilib. İsmi xəbərlidir. Mürəkkəb feil ilə ifadə olunmuşdur. Mürəkkəb feil budur. Bu, birisi feil, söz birləşməsidir. Mürəkkəb feil ilə ifadə olunan birincidir. C-ni də yazdıq bura. Feili birləşmə ilə ifadə olunmuşdur. Bunu da yazdıq. Feili birləşmə ikinciydi. Yəni, 3-ə yazırıq. Mübtəda ilə uzlaşma əlaqəsindədir. Səsküyün artması narahat edirdi. Bəli, mübtəda ilə uzlaşma əlaqəsindədir. Mənim sizə göndərdiklərim arxeoloji qazıntılardan tapdıqlarımdır. Nə? Mənim sizə göndərdiklərim. Yenə mübtəda ilə xəbər arasında kişisə uzlaşma əlaqəsindədir. Ona görə yeni də ortaq cəhət yazırıq. AC, 2-yə, 3-ə, B-dir. B-dir. Mətinə baxaq. Mətini bir dənə özünüz oxuyarsınız. Baxın, biraz yaxınlaşdırıram. Yaxınlaşdırıram. Siz ekranı bir dənə saxlayıb, qıraqda da dururam. İstəsiz oxuya bilərsiniz. Sonra bu hissəni bir dənə göstərim. Sonuncu abzasdır. Sonuncu abzasına baxdıysa. Keçək sualların izahına. Aha, suallar burada düşməyib. Düşməyib. Ona görə də belə eləyək. Biz bu, eynən 11-ci sinifdə bu mətn var idi. Onun suallarına baxaq. Eynən 11-ci sinifdə var idi. Hə, buradakı suallardır mı qoyuram bunun içəlidir? Tarixdir bu. Deməli, Azərbaycan dili 11-ci sinif. Bu suallara baxaq, eyni suallardır. Yəni, bir də onu çəkməyim. Suallar eynidir, mən baxmışım. Birinci, üçüncü abzaslarda bir-biri ilə qarşılıq təşkil edən sözlər müəyyən sözləri, qarşılıq təşkil edən sözləri müəyyən edərək sistemə qeyd edin. Yəni, birinci və üçüncü abzaslarda bir-birinə qarşılıq olan, yəni əvəz eləyə bilən. Bu da təzə çıxmış testlərdir də. Buraxılış imtihanında dövlət imtihanı mərkəzi salmışdı. Ondan sonra da hər yerdə düşür. Birinci və üçüncü abzaslarda. Bax, birinci, üçüncü abzaslarda nə var? Burada bir tapıntı ilə qalıq sözünü götürə bilərik bir-birinə yaxın olan. Sonra araşdırma sözünlə tədqiqatlar, araşdırmalar nəticəsində tədqiqatlar aparılır. Bunlar. Bir də burada bir dənə söz aşkarlanmış, bir də tapılmış, tapılması. Tapılmaqdır də bu. Tapıl, aşkarlan. Bu sözlər bir-birinə qarşılıq ola bilər. Mən ən az 3 dənəsini tapdım. Siz də əgər əlavə taparsınızsa, şərt bölməsində qeyd edin, doğru yanlışını oraya yazaram. Yəni, 3 dənə sözü bu cədvəldə qeyd edə bilərsiniz. Birinci abzasda filan söz, üçüncü abzasda filan söz. Bir-birindən qarşılıq təşkil edin. Bura birini yazsınız, bura birini, bura birini. Elə 3 dənəsini istəyir burada. Mən ona görə 3-ünü tapmışam. Başqaları da varsa, gəl, siz də tapa bilərsiniz. Deməli, səbəb və nəticə göstərir. Mətnində deyir ki, mətnindən bağlı nəticə verib, alimlər tapıntıların aşkarlanması üçün
illərlə vaxt sərf edirlər. Səbəb nə idi? Çünki çox dərinlikdə idi, yəni o tapıntılar, dərinlikdə olur. Bura onu yazmalısınız, mətndə qeyd olunub. Mətndə mən sizə göstərim lap o hissəni. Aha, bax burada deyir ki, bu cür tapıntılar adətən torpağın çox dərin qatlarında olduğu üçün həmin yerlərdə alimlər onların tapılması üçün illərlə vaxt sərf edir. Yəni çox dərin qatlarda olduğu üçün. Bunu qeyd edərsiniz. Bir də arxeoloqlar torpaq qatının quruluşunu öyrənir. Onların müxtəlif qatlarının nə vaxt yaranması vaxtını təyin edir. Bunun nəticəsi nə olur? Tariximizi öyrənirlər də yəqin ki. Arxeoloqlar torpaq qatının quruluşunu öyrənir. Onların müxtəlif qatlarının nə vaxt yaranmasını təyin edir. Bu nəticəsi nə olur? Milyon illər bundan əvvəl çayların axdığı yerləri axtarırlar. Bu da cümlənin davamıdır. Nəticə buradadır. Bütün bu məlumatlar bu yerlərdə ibtidai insanların qalıqlarının tapılma ehtimalını təyin etməyə imkan verir. Yəni, bax, bu nəticə budur. İnsanların qalıqlarının tapılma ehtimalını təyin edir. Və yaxud da tariximizi öyrənənlər belə bir şey yaza bilərsiniz. Sonuncu sual. Arxeoloji qazın tapıntılar həmişə təsadüflər nəticəsində aşkarlanır. Mətndə belə bir ifadə keçir, diqqət yetirsək əgər. Mətndə belə bir ifadə var. Deyir ki, daşlaşmış qalıqların və ya ibtidai insanların fəaliyyətinin izləri bir çox hallarda tamamilə təsadüf nəticəsində aşkarlanmışdır. Bir çox hallarda. Həmişə təsadüf deyil. Təbii ki, həmişə təsadüf deyil. Ancaq onların bəziləri paleontoloqlar və arxeoloqlar tərəfindən aparılmış uzunmüddətli məqsəd yönlü araşdırmalar nəticəsində əldə edilmişdir. Yəni, bir qismi də araşdırmalar nəticəsində müəyyən edilir. Ona görə də bu fikir yanlışdır. Yanlışdır, düzdür. Burada verilmiş bu fikir deyir ki, arxeoloqlar tapıntılar həmişə təsadüflər nəticəsində tapdılar. Ona görə bu fikir mətnə əsasını tamamlayırıq. Mətndə təsdiq olunur, yoxsa təkzib olunur? Təbii ki, təkzib olunur, təsdiq olunur. Əsaslandırmanı da orada mətnində qeyd edə bilərsiniz ki, mətnində belə bir şey yazıb ki, uzun müddətli araşdırmalar nəticəsində də olur. Sağ olun, kanalımıza abunə olun, videomuzu bəyənin, çoxlu şərh yazın, kim çox yazsa.